Futsal. Futsal, salon futbolu, zal futbolu deməkdir. İspan və ya Portuqalcanın futbol, futebol, İspan və ya Fransızcan isə salla və sali sözlərindən əmələ gəlib. Bu oyunun yaranma tarixi 1930-cu illər Uruguayın paytaxtı Montevideo'ya gedib çıxır. Yaradıcısı Juan Carlos Cariani, Gənc Xristiyan Oğlanlar Birliyi dərnəklərindəki gənclər üçün futbolun handbol meydançalarında oynanan versiyasını tətbiq eləməyə başlamışdı. Futsal növünün ilk beynəlxalq yarışı 1965-ci ilə təsadüf edir. Paraguayın paytaxtı Asunciyonda keçirilən Cənubi Amerika Kubokunu elə ev sahibi komanda qazanır. 1979-cu ilə qədər bu yarış daha 6 dəfə keçirilir və hamısında Braziliya çempion olur. Ümumiyyətlə, Pelenin həmvətənləri futbolla bərabər futsalla da dominantlığa başlayırlar. 1980-ci ildə keçirilən ilk Panamerika Kubokunu bu komanda qazanır. 1984-də yenə qələbə onların olur. 1983-cü ildə ABŞ-da Futsal Federasiyası qurulur. O zamanlar mini soker adlanır. Sonradan orada da bu oyun futsal adlanmağa başlayır. Futsal 1989-cu ildə FIFA-ya üzv seçilir. Ancaq buna dək FIFA-nın təşkilatçılığı ilə 3 dəfə dünya çempionatı təşkil olunur. İlk çempionat 1982-ci ildə Braziliyanın São Paulo şəhərində keçirilir və meydan sahibi qalib olur. Sonrakı mundial İspaniyada təşkil olunur və yenə Braziliya çempion tituluna yiyələnir. Onların əzici üstünlüyünə isə 1988-ci ildə Avstraliyada keçirilən yarışda Paraguay son qoyur. Bundan sonra analoji yarışları FIFA keçirməyə başlayır. 1989-da Hollandiya, 1992-ci ildə Hong Kong'da keçirilən turnirlərin qalibi də, necə deyərlər, ənənə üzrə Braziliya komandası olur. 2017-ci ildə ölkəmizdə mini futbolun inkişafına və kütləvləşdirilməsinə böyük töhfə vermiş Asfar Qrup şirkəti tərəfindən Azərbaycan Mini Futbol Asosiasiyası təsis edilmişdir. Şirkətin təşəbbüsü və təşkilatçılığı ilə ölkəmizdə ilk dəfə keçirilmiş Asfar Business League ABL Cup 2017-2018 çempionatı futbol ictimaiyyətinin və işgüzar dairələrin böyük marağına səbəb olmuş, eləcə də mini futbolun korporativ məkanda təbliğ edilməsinə şərait yaratmışdır. Asosiasiyanın əsas hədəfi ölkədə futbolun inkişaf səviyyəsinin yüksəldilməsi, əhalinin müxtəlif kateqoriyaları arasında mini futbolun kütləvləşdirilməsi, sağlam həyat tərzinin təbliği, habelə peşəkar futbolçuların hazırlanmasına nail olmaqdır. Futsal meydanının FIFA standartlarına uyğun ölçüləri belədir. Uzunluğu minimum 26 metr, maksimum 42 metr. Eni minimum 15 metr, maksimum 25 metr. Beynəlxalq oyunlarda uzunluğu minimum 38 metr, maksimum 42 metr. Eni minimum 18 metr, maksimum 25 metr. Ümumiləşdirsək 42-nin 25-ə. Futsalda meydanın üzərində çəkilən bütün cizgilər meydanın ölçülərinə daxildir və onların eni maksimum 8 cm olmalıdır. Mərkəz dairənin diametri maksimum 3 metr olmalıdır. Futboldan bildiyimiz cərmə sahəsi qapı dirəklərindən 6 metr aralı olmalıdır. Cərmə sahəsinin qapı tirləri ilə paralel çəkilən xətlərində məhdudlaşan yarım çevrənin uzunluğu isə maksimum 3,16 metr olmalıdır. Penalti nöqtəsi qapdan 6 metr məsafədə olmalıdır. İkinci penalti nöqtəsinin məsafəsi isə 10 metr. Korner nöqtələrini bildirən yarım çevrə 25 cm ölçüdə olur. Qapıların eni 3 metr, hündürlüyü isə 2 metrdir. Qapı dirəklərinin qalınlığı 80 cm-dir. Futsal topu dərdən hazırlanır. Diametri 62-64 cm olmalıdır. Ağırlığı isə 400-440 gram olmalıdır. 0,4, 0,6 atmosfer təşkil eləməlidir. Bir komandanın maksimum oyuncu heyəti 14 nəfər təşkil edir. Biri qapçı olmaqla 5 oyuncu meydanda, ehtiyat skamyasında isə maksimum 9 oyuncu ola bilər. FIFA qaydalarına görə maç boyu əvəz etmələri məhdudiyyətsiz olaraq etmək mümkündür və bunun üçün oyunu saxlamaq gərək deyil. Komandalardan birində 3-dən az oyuncu olarsa, bu oyuna başlamaq olmaz. Futbolda olduğu kimi, futsalda da qalib komanda 3 xal qazanır. Heç-heçə olduqda 1 xal qazanılır. Formalar 1-15 arası nömrələnməlidir. Beynəlxalq oyunlarda formanın önünə də kiçik ölçüdə nömrə yazılmalıdır. Oyunları tək hakim idarə edir. Ona ikinci hakim kömək edə bilər. Beynəlxalq oyunlarda ikinci fit sahibinin olması mütləqdir. Bir də xronometri hakim olur. O, top meydandan çıxarkən vaxtı saxlayar. Bir dəqiqəlik timeoutları kontrolda saxlayar. Həmçinin iki dəqiqəlik cəzanı. Bütün saxlanan vaxt sonlarında siqnal səsi ilə baş hakimə müddətin bitdiyini işarə edər.
5 dəfə xəbərdarlıq almış oyunçular qeyd edər, xəbərdarlıq sayını keçən olanda bu haqda baş hakimə bildirər. Xronometri hakimi 3-cü hakimə əvəzləyə bilər. O isə 2-ci və əsas hakimin ciddi səbəbdən idarəçiliyini davam etdirməməsi şəraitində əsas hakimliyi öhdəsinə götürə bilər. Top zalın tavanına dəyərsə və ya meydan cizgilərini tam şəkildə tərk edərsə meydandan çıxmış sayılır. Oyun 2-20 dəqiqəlik hissələrdən ibarətdir. Hər iki komanda bir hissə ərzində bir dəfə 1 dəqiqəlik fasilə götürə bilər. Hissələr arasındakı fasilə 15 dəqiqə təşkil edir. Əsas vaxtda hesab heç-heçə ilə bitsə, 5 dəqiqəlik əlavə 2 hissələr oynanıla bilər. Əgər əlavə vaxtda da qalib müəyyənləşmədisə, onda bəzi yarışlarda 6 metrlik penalti seriyası tətbiq olunur. 29-cu dərsin sonu. Yeni dərslərimizdən anında xəbərdar olmaq üçün YouTube kanalımıza abunə olun.